Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. TV8-in rəhbəri Türkiyəli iş adamı Acun Ilıcalı Bakıda olub. Sfera az bildirir ki, bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Məşhur aparıcının Türkiyəli siğmalar arasındakı maçı izləmək üçün gəldiyi bəlli olub. Qeyd edək ki, Türkiyə Avropa Çempionatının A qrupunun ikinci turunda Bakıda, o isə 0-2 hesabı ilə uduzub.